Tanınmış ekstrasens Nadim Alixanov ölüm ayağındadır. Qalay News xəbər verir ki, dünən 34 yaşını qeyd edən ekstrasens dostları ilə birlikdə Moskva restoranlarının birində toplaşıb. Məclisin qızğın yerində Nadim və dəvətlilər qəflətən silahlı hücuma məruz qalıb. Nadim Alixanov və bir rusiyalı qız ağır yaralanıb. Məclisdə kriminal aləmin nümayəndələri olduğundan hadisənin qisas zəminində törədildiyi istisna olunmur. Nadim Alixanovun qardaşı Tofiq Alixanov faktı təsdiqləyib, o qardaşının hazırda reanimasiyada olduğunu bildirib.